1-ci dərəcə ələlliyi olan şəxslərə və ya sağlamlıq imkanları məhdud 18 yaşına dək uşaqlara qulluq edən şəxslərə Azərbaycan Respublikası Prezidentinin təqaüdün ödənilməsi qaydasına dəyişiklik edilib. Bununla bağlı Baş nazir Əli Əsədov qərarı imzalayıb. Dəyişikliklə əsasən Azərbaycan Respublikasının Mülki Məcəlləsinin 35.4-cü maddəsinə uyğun olaraq qəyyumluğa və ya himayəçiliyə ehtiyacı olan və müvafiq sosial xidmət müəssisələrində olan və ya bu müəssislərə yerləşdirilmiş fiziki şəxslərin qəyyumları və himayəçiləri həmin müəssisələrdir. Qeyd edilən müəssisələrdə yerləşdirilən və tam dövlət təminatında olan birinci dərəcəli ələlliyi olan şəxslərə və ya sağlamlıq imkanlarının məhdud 18 yaşına dək uşaqlara qulluq edilməsinə görə təqaüd ödənilmir.